Üzeyir Mehdizadənin fanatı onun sevdiği neyi göndərib bu bağlamanın içərisində? Kim yazarsa o hədiyə qazanacaq. Amma müxtəlif versiyalar gəldi bəli, oradan. Biri qol saatı dedi, biri nəvin bəli, kitab dedi, tablo biri dedi. Başqa cür nələrsə. Üzeyir, sən nə fikirləşirsən, nə düşünürsən, bu bağlamada nə ola bilər? Ən çox sevdiyin nədir? Ən çox sevdiyin nə ola bilər? Üçə kimi sayıram, tez elə deyib, açıraq da, bir, iki, üç. Yəni, aksesuar da ola bilər, yeməli bir nəsə də ola bilər. Yəni ki, ona görə sənin də fikrini almaq təbii ki, xoş olardı ki, fanatın səni tanıyır, yoxsa yox? Ola bilər, bir çox şeylər olur. Bir dənə fikir soruşmaq istəyirsə, indi hamısını sadalasam. Aha, bir dənə, bir fikir, nə ola bilər? Bir fikir soruşsaz, məsəl üçün... Aha. Məsəl üçün, hansı ki, köhnə... bir şeylərdən ola bilər. Mən köhnə, hansı ki, bu uşaqlığıma aid bir şey ola bilər bəlkə də. Olmaya da bilər. Yəni, birinci ağlıma gələn odur, məsəl üçün. Mən üçün... Gəl onda, Mətiş, belə bunu... Xahiş edirəm, üçümüz də bir yerdə gəlin. Mən bildim. Yox, bilməyib. Üzeyir qorxdu ye. Ayaqqabı deyil. Ayaqqabı burada, ne işi var? Üzeyir, gəl özün aç. Mətən, mən istəyirəm Üzeyir. Gözümü yum, gözümü yum. Gözlərini yum. Gözlərini yum. Yum gözlərini. Aha, yum. Aha, aç. Bir, iki, üç. Üzeyirlə, Üzeyirlə. Mətanəti səhv salıblar. Üzeyirlə mətanəti səhv salıblar. Mənim ən sevdiyim yeməkdir, qardaş. El arasında mənə Üzeyir deyirlər, çox sağ ol. Mən yemək yeri gəlmişəm. Üzeyir. Düz fikirləşib, əslində. Yarpaq dolması. Mənim də. Sən demə. Yaxşı da bildik yarpaq dolması da. Üzeyir, gəl sən də. Amma sər-sər yox da. Datına bax, sənin fanatın gönlədir. Üzeyir, sən üçün üçü işləmişsiniz. Dəqiq fanatımdan gəlib, yəni. Dəqiq, dəqiq. Ay, Üzeyir, saat üçə işləyəcək. Bizim sərdir, yəni. Biz göz vuruyoruz. Bir, buradı görsən, evdən gəlirəm. Sər tezdənən durub çağırmışsan məni ki, mən verişim axşamda. Üzeyir, fanatın düz səni tanıyıb da. Özdə. Özdə necə lazımdır? Özdə düz Üzeyir üçün gəlib o. Aha, xahiş edirəm, tablonu yaxınlaşdıraq. Çox xahiş edirəm.